Amma bugün mətbuatın problemleri ondan ibarətdir ki, bizim peşəkar ictimai etimad zədələnibdir. Bax, çox ən təhlükəli məqamlardan biri olur ki, tənqidsiz media yoxdur. Tənqid olmayanda məmur biraz üzr istəyirəm ifadə üçün harınlayır, arxayınlaşır. Amma iş elə bir vəziyyətə gəlib çatıb ki, indi tənqid eləyəndə mətbuat o saat bir fikir gəlir ki, görən nə istəyirlər onlar. Amma bu məqsədləri nədir? Burada hansısa bir maddi maraq var mı? Bunun da səbəbkarı, mən üzr istəyirəm, mən məmurları müdafiə eləmək fikrində deyiləm. Bunun da səbəbkarı mətbuatdır. Mətbuat özü haqqında bu yanlış rəyi uzun illərdir ki, yaradıbdır. Bunu da dəyişmək üçün zaman lazım olacaq. Məmur elə bir tipdir ki, bu məmurun nəzarət, bilirsiniz, bu konyunktur çərçivədə öz həllini tapan məsələ deyil. 100 illərdir ki, dövlət yaranandan ortada büdcə var, bu tərəfdə məmur var. Məmur oğurlamağa çalışacaq. 100 illərdir bu prosesin qarşısını ala bilmirlər. Bu zaman-zaman öz həllini tapmalıdır.